Salam, hörmətli izləyicilər. Ömür yolu verilişinin növbəti sayında xoş gördük sizləri. Verilişimizi bu dəfəki qonağını sizə təqdim edirəm. Sahib Musayev, xoş gördük sizi. Sahib müəllim, necəsiniz? Səhətiniz necədir? Sağ olun, mən də sizi salam deyirəm. Sahib müəllim, sizi tanıyanlar tanıyır. Bütün dünya miqyasında Azərbaycanı siz tanıtırırsınız bu sahədə, beynəlxalq miqyasda. Bu xəstəliyin, reumatoloji xəstəliyin, erkən xəstəliyin yayılmasıyla bağlı. Bu xəstəlik demək olar ki, çox cavanlaşıbdır. Biz bir neçə saatdır burada müşahidə edirik sizi xəstələrlə görüşlərinizdə, məsləhətlərdə görürük ki, ən çox cavanlarda daha çox yayılır bu xəstəliklər. Bu nə ilə bağlıdır? Deməli, qeyd etmək lazımdır ki, reumatologiya digər bütün tibb sahəsindən dəfələrlə çox geniş yayılmış xəstəliklər qrupuna aiddir. 200-dən çox xəstəlik var ki, ilk baxışda oynaq ağrısı ilə özünü bir üzə verir. İndi gör, hər tərəfli həkim o qədər intellektual erudusiya malik olmalıdır ki, araşdırıb konkret patoloji prosesin nazoloji mənsubiyyətini araşdırsın, tapsın. Bu baxımdan qeyd etmək lazımdır ki, reumatoloji xəstəliklər digər bütün qrup xəstəliklərində olan əlamətlərlə özünü apardığına görə ilk baxışda diaqnozun qoyulmasında bir çətinlik törənir. Çətinlik ondan ibarətdir ki, digər xəstəliklərdən fərqli olaraq reumatoloji xəstəliklərin çoxunun bioloji zədələnmə markörləri var. Yəni xəstəliyin bilavəsitə əlamətləri immunoloji, biokimya və digər laborator əlamətlərlə təsdiq və sübut olunmalıdır ki, mütləq əmin olasan ki, həqiqətən xəstədə bu diaqnozdur. Yəni, o diaqnoz dəqiq olmasa, bu xəstələrə təyin olunmuş ciddi immun supresiv preparatların özü çox böyük fəsadlar törədə bilər. Bu baxımdan reumatoloq çox geniş spektrə malik xəstəlikləri diferensiya etmə qabiliyyətinə malik olmalıdır. Xəstəliklər, siz sual verdiniz, ən çox cavan yaşlarda aqressiv gedir bu xəstəliklər. Bu xüsusən erkən yaşlı uşaqlarda idiopatik juvenil xronik artritlər, idiopatik spondilartritlər, sonra birləşik doğmanın digər sistem xəstəlikləri, sistem qırmızı qurd işənəyi, dermatomiyazit, progresivləşən sistem sklerozu, sistem vaskulitləri, çox geniş spektrə malik patoloji xəstəliklərdir. Bu qədər uğurlar qazanmaqda siz kimə minnətdarsınız? Hər şeydən öncə əlahəzrət təsadüf. Mən tibb institutunu qurtardıqdan sonra o dövrdə tibb institutu adlanırdı. Mənim deməli təyinatımı verdilər Bakı Təcili Yardım stansiyasına həkim kardioloq. Bu çox ağır bir problem idi. Nəyə görə o zaman barmaqla sayılan şəhərdə kardioloqlar vardı. Yəni çağırışa gedən həkimlər təcili yardımda əgər şübhələnirdiniz ki, xəstədə ürəyin işəmi xəstəliyi, xüsusən miyokard infarktı var, onda bizi dəvət edirlər. Biz məsələni araşdırıb həmin xəstələri hospitalizasiya, yəni xəstəxanaya yerləşdirirdik. Sonra 1981-ci ildə mən orada deməli 5 il işlədikdən sonra aspirantura elan olundu. Aspirantura sənədlərimi verdim və qəbul olundum. Moskva şəhərinə izam olundu. O dövrdə SSR Tibb Elmlər Akademiyasının reumatologiya institutu. Və nə gözəl ki, orada həmin institutun direktoru, mənim əziz müəllimim, akademik Valentina Aleksandrova Nasonova portreti görürsünüz, onun üstündədir. Mən onun şagirdiyəm. O uzun müddət mən onun himayəsi altında bu ciddi mürəkkəb sənətin ən dərin, deməli, dərinliklərinə yiyələnmə qabiliyyətinə malik oldum. Ona görə bu geniş çeşidli bir patoloji prosesdir, xəstəliklərdir. Erkən vaxtında diaqnoz qoyulmursa, bu xəstələr erkən həyatlarını itirirlər və çox zaman 50 ilə nəticələnir. Ona görə bu, olduqca tibbin ən ciddi sahələrindən biridir.
Bu ömür yolunda bir arxaya dönüb sizi qaytarmaq istəyirəm. Gənclik illərinə ilk təhsil aldığınız orta məktəbə. Necə oldu siz həkim olmaq istəyirsiniz? Mən orta məktəbdə gördünüz ki, təsadüfən mənim hörmətli orta məktəb müəllimim də öz xəstə kimi mənə bugün müraciət elədi. Bu təsadüfü bir verilişə düşdü. Orta məktəbdə deməli bizim olduqca ciddi müəllim kollektivimiz vardı. Mən bizim bizdə ibtidai 8-li məktəb idi. Mən erkən 6-cı sinifdən sonra Lənbəli kəndi vardı Ermənistan Respublikasının o zamanki. Orada çox ciddi müəllim kollektivi vardı. Siz təsəvvür edin. 1969-cu ildə Ulu Öndər Heydər Əliyev Mərkəz Komitənin katibi seçiləndə Azərbaycanda ali məktəblərə qəbul korrupsiyası apogey nöqtəsində idi. Heydər Əliyevin bilavəsitə təşkilatçılığı ilə ali məktəblərə qəbul imtahanlarında olan müəllimlər imtahandan çıxarıldı. Hətta orta məktəb müəllimləri dəvət olundu, cəlb olundu. Və bizim o məktəbimizdə qurtaran 32-33 şagirddən 20-24 ali məktəbə daxil oldu. Özdə necə deyərlər, əsil imtahan sınağından çıxmaq şərti ilə. Ondan sonra məktəbi yaxşı qurtardıqdan sonra mən həkimlik sənətini özümə seçdim və institutu qurtarandan sonra da kardiologiya sahəsində təcili təxirə salınmaz tibbi yardımda işlədikdən sonra aspiranturaya daxil oldum və bu reumatologiya sənədinin o dövrdə ən mürəkkəb problemləri olduğunu nəzərə alaraq bu sənəti seçdim və SSR-i o dövrdə SSR Tibb Elmlər Akademiyasının reumatologiya institutunda aspirantura, sonra doktorantura, oranı qurtardıqdan sonra geri qayıdıb Tibb institutunun, Tibb Universitetinin hazır ki, deməli, asistent, sonra professor vəzifəsinə qəbul olundum və sevə-sevə həm xəstələri müalicə edir, həm də bu çətin sənədin incəliklərini tələbələrə aşılayıram. Əlahəzrət təsadüf, siz verilişi çəkəndə mənim hörmətli orta məktəb müəllimim təsadüfən gəlib burada deməli bir həkim kimi mənə müraciət etmək məqsədi ilə. Nə yaxşı ki, onun müayinələrini nəzərdən keçirdim. Yaşına uyğun olmayan gənc bir sağlam insana deməli layiq bütün analizlər hamısı qaydasında öz yerindədir. İskəndər müəllim, birinci müəllim cəmiyyətin ən ali irqinə mənsub bir şəxsiyyətdir. Hətta böyük deməli Şekspirin belə bir sözü var. Müəllim valideynlərim məni göydən yerə, müəllim isə yerdən göylərə qaldırdı. İndi fizikanın qanununa, ətalət qanununa görə göydən yerə inmək asan bir şeydir. Buraxdın insanı düşəcək yerə. Amma yerdən göyə qaldırmaq gərək. Qaldırılan insan ümumdünya cazibə qüvvəsinə qalib gələ ki, qalxa bilə. Mənim əziz müəllimim nə xoş təsadüf bugün bu verilişdə gəlib iştirak edir. Və bir dəfə coğrafiya dərsində bizə dedi ki, bəs İsraildə belə bir dəniz var, ölü dəniz. İnsan uzanır üzərinə qəzet oxuyur, batmır. Nə xoş təsadüf. Biz Eylatda, İsrailin deməli Eylat şəhərində kongresdəydik. Orada belə bir proqram vardı ki, bizi Ölü Dənizə ekskursiya aparmaq oldular. Birdən həmin müəllimi dediyi yadıma düşdü ki, bir qəzet götürüb uzanacaq o dənizin üzərinə. Dəniz deyəndə belə göldür, böyük olduğuna görə Ölü Dəniz deyirlər ona. O dəniz o qədər mineralla, konsentrasiyayla zəngindir ki, insan batmır, uzan üzərində qəzet oxuyur. Həmin eksperimenti elədim, dedim, əhsən sənə müəllimim. Nə gözəl həmin məsələ yerinə yetdi. Bir təsadüf məni Mameyi kəndinə saldı. Şəxəli müəllim mənə dedi, kəndinizdə yaxın Mameyi kəndi var. Gedirsən ora, o zaman 7-li məktəb idi, sonra 8-li yoldu. Təzdən mən kağız verdi, getdim ora, mən belə düşdüm Mameyə. Orada uşaqlarla tanış olduğum, valideynlər məni xoş qarşıladılar. Haqqında da demişdilər, bizim hörmətli professorun, yaxşı Allah rəhmət eləsin, çox o kənddə sayılıb seçilən valideynləri vardı.
Təxminən o kənddə elə bil ki, ağsaqqallıq idi da, Kazım kişi, Allah rəhmət eləsin, çox bir, böyük bir şəxsiyyət idi. Adi kəndin adamı da ancaq hamı onunla hesablaşırdı da o. Məni qəbul elədi, mənlə görüşdü, çox əlaqəli elədi, tanış olduq. Kəndin başqa ağsaqqalları ilə məni tanış elədi, kəndlə mən ümumiyyətlə tanış oldum. Oldum Mameyli də, Mameyli məktəbində işlədim. Amma orada siz yəqin özünüz orta məktəbdə oxuyursunuz da, şagirdlər müxtəlif olur. Bu oğlan çox dəcəl oğlan idi. Heç bir oğlan uşağı risk edib bunun qarşısında çıxa bilməz ki, yəni buna məktəbdə də uşaqlar, oğlanlar bilirsiniz nədədir. Amma bunun təhsili elə bil ki, İrdisədə bu adama elə bil ki, Allah vergisi kimi idi. Bütün o hələ 5-də, 6-da oxuyan vaxtı mən dəhşətə gəlirdim ki, belə də uşaqlar mı, belə də şagird olan bu hər şeydən halıdır. Bunun gələcəyi mən vaxtı ilə, bəlkə də özü yadından çıxıb, mən demişəm ki, barmağımı da sandırmışam ki, sən bu yoldan dönsən, bir şey olmayacaq. Sən bu yolla geçsən, gələcəkdə böyük bir şəxsiyyət olacaqsın. Çox yaxşı ki, mənim ikinci təqrimimi qəbul elədi, göz qabağındadır. Respublikanın sayılı seçilən adam. Yəqin, bəlkə də bu çox təhlükəli adamdır, bəlkə də deməyim. Bu Respublikanın, Səhiyyə Nazirliyinin baş, deməli... Elmi Tibbi Şuran Sədri olmuş ama. Elmi Şuran Sədri, həm də eyni reumatologiya üzrə Azərbaycanın başçısıdır da, rəhbəridir. Mənə də axşam bunların sistemində işləyən yoldaşlar rast gəliblər. İndi biz cəmiyyət yaratdıq, Kədər müəllim. İlk dəfə olaraq Azərbaycan Reumatologiya Asosiasiyası. Biz xarici ölkələrdə dünyanın hər il keçirən Avropa Antireumatik Liqanın kongreslərində iştirak edirik. Orada ora baxanda bir ürək ağrısı keçirirdik. Nəyə görə? Bizim bədənim qonşu Ermənistan, sonra qonşu Gürcüstan, MDM ölkələrin hamısı vardı orada, biz yox. Biz bu boşluğu doldurduq. İyun ayının 15-də Venada, Avstriyada bizi ora təqdim edəcəklər. Mən də dəvət almışam ora, Vena. Bəli. Şəhərinə, Avropa Antireumatik Liqanın kongresinə qatılmağı. İkinci, biz də eyni zaman MDB ölkələri üzrə Antireumatik Liqanın ekspert qrupundayıq, ekspert sayılırıq. Bu baxımdan bu cəmiyyət dəfələrlə Respublika həkimlərindən kongrelər keçirilir. Artıq ikisini keçirmişik. Biri də may ayının 17-sində nəzərdə tutmuşuq, yenə də keçirəcək belə bir kongre. Bu baxımdan. Müəllimin qazancı nədir? Müəllimin qazancı bax bunlardır. Allah bunlara ömür versin, yaşasın. Təşəkkür. Cəmiyyətimizə xidmət edəsinlər. O cümlədən bizim məclis sahib müəllimimiz, professorumuz, adlısanlı həkimimiz xalqın xidmətində dursun. Görürsən nə qədər adam var? Nə mənim yanıma gəlmirlər? Bunun yanına gəlirlər də. Çünki bunlar ümit yeri gözləyirlər ona görə. Çox təşəkkür edirəm. Mən də sizə təşəkkür edirəm. Mənim şagirdimə də, sizə də çox sağ olun. Həkim sənəti sizin üçün nədir? Həkimlik sənəti. Həkimlik sənəti, deməli, böyük rus yazısı var, Anton Pavlovic, deməli, Çexov. O çox güclü bir həm ədəbiyyatçı, həm də həkimdir. Onun belə gözəl aforizmi var. Həkim bir şamdır, özü yanır, əriyir, şöyləsi ilə ətrafı işıqlandırır. Və həkimlik sənəti, mən bu sənətə bu cür baxıram. Həmişə xəstələr haqqında, işdə, işdən sonra, hətta məzuniyyətdə olduqda da xəstələr haqqında düşünürsən. Çünki bu xəstələr olduqca ciddi xəstələrdir. Bu xəstələrə daimi həm həkimlik, həm digər sosial məsələlərin həllində yaxından kömək etmək reumatoloqun ən ümdə və ən ali vəzifələrindən biridir. Davamçılarınız çox, var, çox sayda. İndi bizim Azərbaycan Dövlət Tibb Universitetinin deməli bu yerləşdiyimiz klinikası, tədris terapiya klinikasında çox sayılı həkim reumatoloq rezidentlər hazırlamışıq. Onlar bugün ölkənin çox deməli klinik xəstəxanalarında bu sənəti, bu vəzifəni çox bacarıqla icra edirlər və aramızda böyük bir əlaqələr olduğuna görə təkrari həmin xəstələrin müayinəsi bu bizim bu
Tibb Universitetinin Tədris Terapiya Klinikasının Reumatologiya şöbəsində ağır xəstələri yerləşdirib müalicə və müayinə apararıq. Sonralar ambulator kontroldə regulyar olaraq həmin xəstələrin deməli müalicə proqramı nəzarətimizdə olur. Onlara nə tövsiyələriniz olur? Tövsiyələrimiz odur ki, bu olduqca çətin bir sənəddir reumatologiya. Yəni nəyə görə? Bu həm tibbi problemdir, həm sosioloji problemdir. Deməli xəstə sahibləri, xəstənin ətrafdakı insanlar, bu xəstələrə həkim kollektivi birgə yanaşma həyata keçirilmirsə, burada müalicədən söhbət gedə bilməz. Ona görə bu çox sahəli bir tibbi sosial problemdir. Qarşıda hansı beynəlxalq qarşıda, ölkədə, deməli, xarici ölkədə Azərbaycan təmsil etmək var? Biz keçən il ilk dəfə olaraq Azərbaycan Respublikasında, Azərbaycan Səhiyyə Nazirliyində Azərbaycan Reumatoloji Asosiasiyası yaratmışdıq. Mən də o asosiasiyanın sədri seçilmişəm. Biz Respublika miqyaslı iki böyük kongre keçirmişik bu müddətdə. İndi isə iyun ayının 15-də bizim cəmiyyətimiz Avropa Reumatoloji Asosiasiyasının qəbul üçün deməli Viyana şəhərinə Avstriya deməli Viyana'ya səfərimiz var. Səfərimiz var. O səfərdə məmnuniyyətlə Avropa Antirevmatik Liqanın kongresində iştirak edəcəm. Bizim hazırda reumatoloqlar hansı problemlərlə üzləşirlərsə yaxınlaşırlar? Deməli, əvvəllər bu problem olduqca ciddi idi. İndi isə çox yerdə bu xəstəliklər, digər xəstəliklərdən fərqli olaraq hər xəstəliyin immunoloji markörü var. Yəni, onun zədələnmə markörü var. O, bizdə nə yaxşı bugün həmin bu reumatoloji diaqnozu qoymaq üçün ən müasir laboratoriyalarımız Respublikada Bakı şəhərində fəaliyyət göstərir. Biz onların deməli onlardan çox geniş sürətdə istifadə edirik. Doktor, sizin qəbulunuzu hədsiz dərəcədə biz görürük ki, çoxlu xəstələriniz var. İllərdir bu xəstələr gəlirlər sizin yanınıza, müalicələr alırlar. Onlara nə məsləhətlər eləyərdiniz ki, sizin sözünüzə məsləhətim ondan ibarət ki, çox təəssüf. Bəzən bu xəstələr yatragen təsirə məruz qalırlar. Yatragen yəni sözlə xəstə bəzən həkimlər tərəfindən, məsələn, belə bir xəstəlik var, sistem qırmızı qurd işənəyi. Hətta görürsən, həkim ailəsindən xəstə gəlir, o diaqnozu qoyursan, diaqnozun əlamətlərini xəstəyə izah edirsən, gedir. Həkim deyir ki, bəs deməsən mi sizə, misal üçün, glikokortikoid ziyanlı dərman yazılıb. Xəstə o yatragen təsirə sür dərmanı saxlayıb, ağır vəziyyətdə yenidən daxil olur. Çox təəssüf, çox zaman o xəstələrə biz yardım lazımı kömək göstərə bilmirik. Bu baxımdan deməli həm xəstələr, həm onun ətrafdakı insanlar, həm Respublika əhalimiz arasında geniş sanitariya marifi işi aparmaq lazımdır ki, həkimin yazdığı diaqnoz və dərman preparatları həkimin bilavəsdə məsləhəti olmadan azaltmaq və ya kəsmək bu ciddi katastrofik vəziyyətlə səciyyələnəcək. Doktor, maraqlı müsahibə üçün çox sağ olun. Sizin xidmətlərinizi bir verilişdə, bir saatlik verilişə belə yerləşdirmək olmaz. Mən də sizə təşəkkür edirəm. Can sağlığı arzuluyoruz həmişə. Mən də sizə təşəkkür edirəm və əminəm ki, bu veriliş müəyyən qrup xəstələrin lazımı səviyyədə həkimlərə müraciəti, lazımı səviyyədə müayinəsi, lazımı
dünyada mövcud reumatoloji qaydalarında göstərilən protokollara uyğun müalicə proqramına deməli layiq olacaqlar. Çox sağ olun. Hörmətli izləyicilər, ömür yolu verilişinin növbəti sayında görüşmək ümidi ilə Milli TV-yə abunə olmağı və izləməyi unutmayın. Sağ olun. Sağ olun.